Tullantılardan el işi hazırlayan Cavid Yahyayev növbəti ideyasını həyata keçirmək üçün plastik borulardan istifadə edib. Su ilə işləyən qurğu iki hissədən ibarətdir. Plastik borulardır, hansı ki lazımsız vəziyyətdə qalmışdır evin bir küncündə, onlardan istifadə edib belə bir fiquru əmələ gətirmişəm. Bir fiquru cəlməksin, haradasa 2 gün vaxt sərf olunur. Buna baxmaq kifayətdir ki, müəyyən vaxt ərzində o problemlərdən uzaqlaşasan, ani fikri yayındırmaqsın, gözəl bir təşəbbüsdür. İxtisasca neft mühəndisi olan Cavid Yahyayev artıq 7 ildir ki, müxtəlif tullantılardan maraqlı əl işləri hazırlayır. O bu işə ilk olaraq lazımsız təkərlərdən istifadə etməklə başlayıb. Daha sonra dəmir qablardan istifadə etməklə qeyri-adi fiqurlar ərsəyə gətirib. Əl işlərini hazırlamaqda əsas məqsədi tullantıların sayını azaltmaq və onlardan faydalı istifadə etməyin mümkünlüyünü göstərməkdir. Başqa bir forma üzərində işləyirəm. Orada artıq velosipedlə hərəkət olacaq. Onun üzərində işləyirəm. Mənim ailəmdə kimyəvi tullantılar istisna olmaqla tullantı deyilən bir şey yoxdur. Hər bir tullantıdan nə isə düzəlmək mümkündür. Biraz həvəs, maraq lazımdır. Cavid Yahyayev hazırda taxtadan hazırlanan və küləklə hərəkət edən fiqurlar üzərində çalışır. İlahə Məmmədova, Yusif Məmmədov, CNN.